Hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Şəhana Arif. Bu gün sizlerle Qanyenin nəzəriyyəsi 2023 time test toplusunun izahını verəcəm. Hansı ki, Qanyenin öyrənmənin 9 addımı, yəni öyrənmənin şərtlər nəzəriyyəsi ilk olaraq qeyd etdim ki, özündə 3 əsas taksonomik vahidi ehtiva edir. Yəni burada həm idrak taksonomiyası, həm emosional taksonomiya, həm də psixomotor taksonomiyanın fəaliyyətini özündə ümmləşdirir ki, məqsəd tədrisi effektiv və düzgün qurmaq üçün bu 3 üç taksonomiya birnəm vəhdət proses təşkil etməlidir, vəhdət olmalıdır. Və burada daxili və ə, xarici amillər əsas qabardılıb. Daxili amillər dedikdə gözlə görünə bilməyən, yəni zehin, idrak, bilik, xarici amillər dedikdə isə sosial, kənar amilləri nəzərdə tutacağıq. Və qeyd eləyim ki, öyrənmənin 9 addımı dedikdə dərsin 9 mərhələsindən danışır. Yəni burada motivasiyadan tutmuş, informasiyanı möhkəmləndirməyə qədər. Yəni bu mərhələləri siz gözünüzdə təsəvvür etməyiniz üçün biz dərslə. Hansı proseslərdən keçirik, bunu müəyyən etməlisiz. Həmin prosesləri, testləri izah etdikcə sizə qeyd edəcəm və məlumat verəcəm. Yəni dərsləcə elə testlərin üzərindəcə dərsə öyrənmiş olacağıq. 1-ci testə baxırıq. Deməli, öyrənmə müşahidə olunan davranışın nəticəsi kimi başa düşülür. Bəli, deyir ki, yəni davranışın nəticəsi məs öyrənmə müşahidəsi ilə sıx bağlıdır. Yəni müşahidə olunan davranış ə, özünü öyrənmədə ə, əks etdirir. Və bu Qanieyə məxsus bir fikirdir həqiqətən də. Şagirdin necə öyrənməsi nə öyrənməyindən daha əhəmiylidir. Bəli, bu Qanieyə aiddir. Çünki biz bunu məskuruqluma dair terminlərin təsvirində də dedik ki, ə, müəllim nə keçəcək yox, uşaqlar nə öyrənəcək. Həmçinin uşaqlar nə öyrənəcək yox necə öyrənəcək mövqeyində yanaşmalıdır. Bax, biz həmin o yanaşmanı Qaniyə istinad edib Qaniyin fikrinə görə bu cümləni biz Krukuma dair təsvirində istifadə edirdik. Hətta bu cümlə iki yerdə kitabda x olunub. İnsanın mənəvi inkişafı onun idrak inkişafının mövcud mərhələsindən birbaşa asılıdır. Bu doğru fikirdir, lakin Ganieyə aid deyil. Mənəvi inkişaf Kolber qayətdir. Emosional intellektin komponenti onların xüsusiyyətindən ağah olmaq, emosional vəziyyətin inkişafında mühüm əhəmiyyət kəsb edir. Bu da doğrudur, amma bu emosional dediyi üçün qolmana götürürük. İlk növbədə şagirdlərin öyrənmə özəlliklərini müəyyən etmək, sonra isə buna uyğun fəaliyyət seçərək biləyin ötürülməsini həyata keçirmək Qeyd etdim ki, öyrənmənin özəllikləri və öyrənmənin e, intellektləri məhz Gardnerə məxsusdur. Ona görə bu variantda getdi. Düzgün cavab A variantıdır. İkinci testə baxırıq. Qanieyə görə şagirdin necə öyrənməsi nə öyrəndiyindən daha əhəmiylidir. Məs bax bu birinci cümləni biz gətirib bura rahatlıqla qoya bilərik çünki bunu doğru götürmüşlük, burada da doğru olaraq dəyərləndirəcəyik. Öyrənmənin daxili şərti kənardan gələn stimullardır. Xeyr, daxili şərt yox, xarici şərt olmalı idi. Kənardan gələn sosial mühit xarici şərtdir. Daxili dedikdə isə qeyd etdiyim kimi bilik Zəhin, idrak, gözə görünməyən ə, istedad, qabiliyyətləri götürəcək. Ə Daha sonra 3-cü testə baxırıq. Təhsil prosesində təsir edən əsas daxili amillər şagirdin əvvəllər öyrəndiyi bilik, zehni bacarıq və idrak strategiyalarıdır. Bunu indicə ilə biz qeyd etdik. Doğrudur, amma yanlışın altında verib götürmürük. Qanieyə görə yaddaş informasiyanı emal etmək və düzgün tətbiq etməyə yönəlmişdir. Bu belə deyil. Çünki e, informasiyanı emal etmək üçün e, yaddaş yox, dərk etmə lazımdır. Biz bunu hətta əlaqələndirə bilərik idrak taksonomiyasının xatırlamağı. Çünki bilirsinizsə, idrak taksonomiyasının xatırlamağı yaddaşdır və hafizədir. Hafizə isə hər hansı bir tətbiqə, e, yəni yönəlmir. Hafizə sadəcə bir yaddaşdır və o necə informasiyanı emal etsin. Sən hələ yaddaşdan sonra e, onu anlamalısan, anlamaqdan sonra tətbiq etməlisən. Ona görə də bu yanlışdır. Yanlış olduğu üçün bunu doğru olaraq götürürük. 3-cü sual. Öyrənmənin xarici şərti kənardan gələn stimuldur. Öyrənmənin müşahidə olunan davranışı nəticəsidir. İlk dediyimiz cümlə. Şagirdin potensialı, bilik, bacarıq, yaddaşı, qavraması daxili şərtlərdir. Bunun hamısını deyən bizə kimdir? Məşhur Qanie. Daha sonra bu 3 dənə cümləni elə əzbərləyin. Bu 3 dənə cümləni əzbərləyən artıq Qanie nəzəriyyəsini, deməli, nəzəri hissəsini bilmiş olur. 4-cü. Qəneyənin təhsil prosesinin səməti təştixislənmərlə təşkil olunması üçün lazım olan addımlardan deyil. Şagirdin diqqətini də, dərsə cəlb etmək, bəli, bu motivasiyadır, doğrudur. Şagirdləri təlim nəticəsinə yelan etmək, bəli, bu ikinci addımdır. E, əvvəlki təlimdə qazanılmış bilik bacarıqları stimullaşdırmaq, bu üçüncü addımdır, doğrudur. Müxtəlif anlayışları eyni üsulla yox, bu dördüncü addımın təhrif olunmuş versiyasıdır. Eyni üsul yox, müxtəlif üsullarla izah etmək desəydi düzgün götürərdik, yanlışdır. Əks əlaqə qurmaq, bəli, yeddinci addımında öz əksini tapır bə də doğrudur. Yanlış olan eyni yox, müxtəlif olmalı idi. 5-ci testə baxırıq. Öyrənmənin addımlarının onun təsviri ilə uyğunlaşdırın. 1. Əvvəlki təlimdə qazanılmış bilik və bacarıqları stimullaşdırmaq. Bu bilik bacarığı stimullaşdırmaq üçün əvvəlki biliklə bağlı sual vermək lazımdır. Birə aiddir D. 1-ə aiddir D. 1E variantında, bir də B variantında var. Daha sonra bilik bacarıqların tətbiqini təmin etmək. Bilik bacarığının tətbiqini təmin etmək praktik məşqlərlər verməkdən asılıdır. E, deməli B. 2-yə aiddir B. Elə B variantı olacaq. 3-cüyə baxırıq. Əks əlaqə qurmaq. Əks əlaqə qurmaq da aiddir şagirdlərin fəaliyyətini dəstəkləməkdən. C. 4-ə də aiddir deməli, şagirdlərin təlim nəticələrini elan etmək, elə öyrəniləcək bilik bacarıqları şagirdlərə bildirmək. B variantıdır düzgün cavab. Hər addımın öz xülasəsi var. 6-ncusuna baxırıq. Öyrənmənin şərtləri nəzəriyyəsinə görə hansı fikir yanlışdır? Deməli, yeni mövzunun tədrisi zamanı əvvəlki bilik bacarıqlara istinad olunur, doğrudur. Üsullar şagirdlərin nəzəri biliklərini necə tətbiq edəcəyi haqqında fikir formalaşdırır, doğrudur. Şagirdlər gözləndən təlim nəticəsinə çatıp-çatmadığını yoxlamaq üçün hər hansısa bir fəaliyyət aparılır. Doğrudur. Şagirdin bilik bacarının tətbiq etmələri üçün hər akademik saat ərzində laboratoriya işi aparılır. Hər yoxda burada hər düzgün deyil axı. Düzdür, laboratoriya işi verilməlidir və hətta laboratoriya işini aparmaq qaniyinin 6-cı mərhələsi bilik bacarığının tətbiqini təmin etməkdir. Elə hər dərsin sonunda bilik bacarığı tətbiq etməkdən ibarət biz laboratoriya işi aparmırıq ki, praktik məşqlər də ola bilər, rol oyun tətbiq etməsi də ola bilər. Hər hansısa bir işin icra olmasını təmin etməkdə ola bilər görə ə, hər dəfə biz laboratoriya aparmırıq. Fərqli fəaliyyətlər. Əks əlaqə istənilən fəaliyyətin ayrılmaz hissəsidir. Şagirdin gördükləri işin nə qədər səmərəli olduğu haqqında məlumat verir. Doğrudur, doğru, yanlış elə deyilir. Qanie öyrənmənin səmərəli təşkil olunması üçün təklif etdiyi addımlara aid deyil. Şagirdlərin dərsin mövzusunu müəyyən etməyə sövq edilməsi. Ə, təbii ki, bu ə, yəni motivasiyaya aiddir sövq etmək. Onun ki, bu ümiyyətlə yanlış bir fikirdir. Çünki e, biz belə deyim də hər bir mərhələnin öz fəaliyyətini öz mərhələsində icra etməliyik. Biz yəni e, hər hansı bir dərsin mövzusunu müəyyən ediriksə motivasiya qurmuruq ki, dərs mövzusu müəllim tərəfindən müəyyən olunur, amma bu odur demək deyil ki, motivasiyadır. Çünki hardan bildik bunu motivasiya olduğunu da sövq etmək sözündən. Yəni sövq etmək, cəlb etmək, adaptasiya etmək, e, məsələn e, Emma Sena taksonomiyasının qəbul etmə mərhələsində yəni onlar diqqətini sövq edir, cəlb edir. Bunlar olardı məs motivasiyaya uyğun olaraq. Amma burada mövzunu müəyyən etməyin nə adiyatı var? Elə yanlışdır. Əvvəlki təlimdə qazanılmış bilik bacarığı stimullaşdırmaq doğrudur, çünki stimullaşdırmaq da üçüncü mərhələsidir Qanieyin. Dərs məqsədini elan etmək bu ikinci mərhələsidir Qanieyin. Daha sonra Şagirdin diqqətini dərsə cəlb etmək. Bəli, bax bu doğrudur. Çünki biz bax bu cəlb etməni birinci cümlədə gördükcə mövzunu deyir elan etmək üçün dərsin diqqətini cəlb eləyir. Yəni bu yanlış bir şeydir. Hətta diqqəti də demir. Elə deyir dərsin mövzusunu ə, müəyyən etmək üçün cəlb etmək olmaz. Diqqəti cəlb etməkdir. Əks əlaqənin qurulması, bu da yenə 7-ci mərhələdə öz əksini tapır. 8-ci testə baxırıq dərs zamanı müəllim şagirdlərə dünya okeanının çikənməsinin qarşısını alınması haqqında təqdimat hazırlamasını tapşırır. Qəniyə görə səmərəli təlimin hansı addımlarla nümunə ola bilər bu? Təbii ki, uşaqlar artıq belə deyək də öz inkişafından dolayı bu tətbiqi reallaşdırmalıdır. Bu da onların tətbiqini reallaşdırması öyrəndikləri informasianın tətbiqinə gəlib çıxacaq. Bu da məs ə 9-cu addımda öz əksini tapacaq. 9-cu addımda informasiyanın möhkəmləndirilməsi və bacarığa çevrilməsində olacaq. Hardan bildik? Çünki təqdimat hazırlayır və öz informasiyaları möhkəmlənir. Yaradır əslə bir açar söz də deyim ki, hər də yaratmaq, hər də təqdimat, hər də esse, hər də problem əsaslı öyrənmənin reallaşdırılması, yəni yazılacaq bir şeylər, bir də emosional taksonomiyanın cavab vermə mərhələsi, cavab vermədə də bilirsiz də nələr var. Yəni sual tərtib etmək, yazma, bax bunların hamısı məs informasiyanın möhkəmləndirilməsi və bacarığa çevrilməsi 9-cu mərhələdədir. Şagirdin diqqətini cəlb etmək ə, təqdimat deyil, bu ilk mərhələdədir, yəni cəlb etmə mərhələsindədir. Təlimlər həcəsini elan etmək ə, ikinci mərhələsindədir. Bu sadəcə uşaqlara, ə, belə deyək də, əldə etdikləri informasiyanı hansı formada harda həyata keçiriləcək bu haqqda məlumat verir. Əks əlaqə qurmaq 7-ci mərhələdir. Bu sadəcə rəy vermədir. Dərsin mövzusunu təqdim etmədə 4-cü mərhələdədir. VAKO abbreviaturasına öyrənmə tərzinə uyğun olaraq təqdim edir. Ona görə də cavab C. Qəney təliminin 9 addımı yarxıq ardıcıllığı əsasən dərs mövzusunu təqdim etmək addımından sonra növbəti addımı müəyyən edin. Biz dərs mövzusunu təqdim ediriksə 4-cü addımdır, 5-ci addım isə öyrənməni təmin etməkdir. Ona görə D variantı. Sonra 10-cu test. Müəllim deməli Ailə büdcəsi mövzusuna uyğun olaraq pulu düzgün xərcləməyin büdcəyə vurduğu ziyanı izah etmək üçün şagirdlərə həyati situasiyalar təqdim edir. Müəllim bu fəaliyyəti hə, deməli onların öyrənmələri üçün deyir. Öyrənmələri, yəni öyrənməsini təmin etmək üçün və vurduğu ziyanı izah etmək üçün. Müəllim izah etmək üçün nəyini edir? Nümunə gətirir. Nümunə gətirir, yəni öyrənməni təmin etmək üçün nümunə gətirir. Qeyd edeyim ki, hər də skafolding varsa, hər də məsələn nümunə gətirir, vizuallaşdırır, əyanləşdirir, yönəldir, o cümlədən uşaqlara rubliklərlə təmin edir, orqanayzerlərdən istifadə edir. Bu hamısı müəllimin skafoldingidir. Cümlədə də mən nə gördüm? Birbaşa skafolding. Skafoldingdə öyrənməni təmin etməkdə, yəni öyrənmənin 5-ci addımında özünü göstərir. Daha sonra müəllim dünya dinləri mövzusuna uyğun olaraq şagirdlərə insanın həyatında dinin rolu adlı esse yazmağa tapşırır. Biz bildik ki, əgər müəllim uşaqlara ya təqdimat, bayaq dediyim sözü bir daha deyirəm, ya təqdimat gördüz, ya esse gördüz, ya layihə gördüz, bilin ki, bu informasiyanın möhkəmlənməsi və bacarığa çevrilməsində öz əksini tapır. 12-ci testə baxırıq. Dərsin mövzusuna uyğun olaraq müəllim şagirdlərə özünü qiymətləndirmə vərəqələri təqdim edir. Və bu təbii ki, özünü qiymətləndirmə varsa, təhsil nəticəsinin reallaşma səviyyəsini özünü göstərəcək. Çünki nə dərəcədə görək uşaqların təhsil nəticəsi reallaşıb, qiymətləndirmə aparır axı? Olacaq C variantı. Məs bizim indiki qiymətləndirmə testə baxırıq. Deməli, hansı psixoloqun adını qeyd edəcəyik burada? Təbii ki, potensial, istedad, yaddaş, qaframa, zehni öyrənmə deyirsə, bu Qanieyə məxsusdur. Qanieyin təklif etdiyi informasiyanın möhkəmləndirilməsinə aid deyil. Gördüyünüz kimi, layihə yazmaq, essey yazmaq, təqdimat, ümümləşdirmə aparmaq, qazanılmış bilgin tətbiqini tapşırmaq. Bunların hamısı Məhs informasiyanı möhkəmləndirib bacarığa çevirmədədir. Məsələn, bə layihəni hazırlamaq, essey yazmaq, təqd təqdimat hazırlamaq. Bular informasiyanın bacarığa çevrilməsindədir. Ümümləşdirmə aparmaq informasiyanın möhkəmləndirilmə qismına aiddir. Qazanılmış biliklərin tətbiqini təşvirmaq məhs yenə də bacarığa çevirməyə aiddir. Əvvəlki biliklərlə bağlı sual vermək Artıq bu Gagne'nin 3-cü addımımdır öz əksini tapır. Əvvəlki təlimdə qazanılmış bilik bacarıqlarının stimullaşdırılması, sual vermə, stimullaşdırma. Bax bununla yadınızda saxlayın. 15-ci testə baxırıq. Deməli, Robert Gagne'nin öyrənmənin 9 addımı nəzəriyyəsini əsas tutaraq şagirdin təlim nəticəsinə çatıp çatmadığını yoxlamaq üçün effektiv hesab olunmur. Hansı? Dərsin sonunda refleks edirik, doğrudur. Şagirdin özünü qiymətləndirməsinə təşviq edirik, doğrudur. Verilən informasiyanın unudulmaması üçün abreviaturadan istifadə etmək bu öyrənmənin 4-cü addımıdır. Yəni dərsin mövzusunu təqdim etmək. Dərsin mövzusunu təqdim etmə də sadəcə uşaqların diferensial təlimin proses komponentindən istifadə olunur, yəni öyrənmə tərzi nəzərə alır. Onun kərə bu yanlışdır. Yəni hər hansısa bir refleksiya tipli xarakteri yoxdur. Şagirdlərin bir-birini qiymətləndirməsi 321 üsulundan istifadə etmə, hətta 321 üsulu özü refleksiyanın növündən biridir. Yada salsax refleksiyanın növləri şəxsi jurnallar, müzakirə, müsahibə, cümlə kökü, o cümlədən çıxış bileti 321 onun tərkibində aparılırdı, sorğu idi. Buların hamısı məs refleksiya xarakterli cümlələrdir. Yəni bunların hansı olsaydı, hamısını düz götürərdik sadaladıqlarım. 16-cı testə baxırıq. Qaniyə görə təlimin sonunda refleksiya etməklə hansı öyrənmə addımını təmin etmək olar? E, təbii ki, biz e, təlimin sonunda refleksiya ediriksə Əvvəlki mövzulara istinad etmək, bugünkü mövzu ilə əlaqə yaratmaq, yəni hər hansı bir refleksiya xarakteri daşımır. Bilik bacarıqların tətbiqini təmin etmək, bu da 9-cu mərhələdir. Yəni informasiyanın möhkəmləndirilməsi, bu da heç bir ideyatı yoxdur. Təhsil nəticəsinin reallaşma səviyyəsi doğrudur. Bu 8-ci 8-ci mərhələdir ki, hətta orada da refleksiya etməyin vacib olduğu stat şəkildə vurğulanıb. Ona görə bunu da biz doğru-gör hesab edirik, doğru götürürük. Əks əlaqə qurmaq ə, refleksiyadan əvvəlki mərhələ olan 7-ci mərhələdədir. Yəni əks əlaqə qurma mərhələsi bunun da aidiyyəti yoxdur. Ə, şagirdin diqqətini dərsə cəlb etmək isə 1-ci mərhələdədir. Diqqəti cəlb etmək məhz elə 1-ci mərhələnin motivasiyasına aiddir. 17-ci testə baxırıq. Azərbaycan tarixində ə, tarix dərsinə Azərbaycan xalqları dövründə bölməsini tədris edib bitirdikdən sonra müəllim şagirdlərə evə qrup işi olaraq tapşırıq verir. Azərbaycanın şimal və cənub xalqlarının daxili və xarici siyasətindəki oxşar cəhətlər mövzusunda təqdimat deməli hazırlayın. Aha, biz bildik ki, əgər uşaqlar təqdimat hazırlayırsa, bu sonuncu mərhələ olacaq, çünki bildik ki, yaratmaqlar, təqdimat, esse, layihə yazmaq, bilik bacarıqların tətbiqi və də ümumiləşdirmə. Bunların hamısı informasianın möhkəmləndirilməsində yer alır. Yenə deyirəm, bax artıq 3-cü testdə biz oxuduq. Hamsı hamısında təqdimat var. Uzun situasiyada da amma bir dənə təqdimat sözü var. Uzun situasiyada bir dənə esse var. Uzun situasiyada bir dənə hərəkət sə bir belədiyyə yazı var, layihə var. Buların hamısı informasiyanın ə, möhkəmləndirmək və bacarığa çevirmək, yəni 9-cu mərhələdə öz əksini tapır. Daha sonra, deməli, keçdik 18-ci testə. Biologiya dərsinə toxumlu bitkilər bölməsini tədris edib bitirən müəllim şagirdlərə sonda bölməyə dair layihə işi tapşırır. Bax, artıq neçənci səfə də deyirik, cümlədə layihə, təqdimat, esse varsa, informasiyanı möhkəmləndirmək bacarığa çevirməkdir. Bir daha deyirəm, layihə, esse, təqdimat, ümümləşdirmələr bir bacarığın tətbiqi. Buların hamısı informasiya, yəni bax uzun cümləyə aiddir. Müəllim uşaqlarda idraki fəallıq yaratmaq üçün beyin həmləsi üsulundan istifadə edir. Beyin həmləsi problemli vəziyyətdə, əqli hücumdur. Yəni e, yadınızdadırsə, yer iş usullarında beyin həmləsi motivasiyanın digər adını biz e, belə deyək, əqli hücum kimi dəyərləndirirdik və problemə əsaslı öyrənmə kimi ə, deyirdik. Həmin o problemi əsaslı öyrənmənin digər adı da motivasiyadır. Ona görə şagirdin diqqətini cəlb etmək üçün istifadə edəcək. Digər mərhələlərə isə aidiyyəti yoxdur. Yadınızda qalsın ümiyyətlə, ideya sözü varsa beyin həmləsidir, yaratmaq varsa beyin həmləsidir, problemin situasiyası varsa beyin həmləsidir. Buların hamısı varsa motivasiyadır. Motivasiya isə qəyənin birinci addımında öz əksini tapır. Daha sonra 20-ci testə baxırıq. <coughs> Dərsin sonundakı mərhələlərin səmərəli təşkilində mühüm rol oynayır düşündürücü suallar vermək. Hər hansı şəkillərdən, əyani vasitələrdən istifadə etmək, maraqlı hadisələr danışmaq, bunlar hamısını biz əslində adını çəkmişik motivasiya mərhələsində. Yəni heç kaniyə nəzəriyyəsinin keçməzdən əvvəl də biz bunu motivasiyada demişdik. Maraqlı, əyani vasitələr, düşündürücü suallar, bunlar hamısı motivasiya məqsədi daşıyır. Şagidlərin diqqətini cəlb etmək. Məs, Kanyenin birinci mərhələsində cəlb etmək, sövq etmək, motivasiya etmək, diqqəti çəkmək hamısı Kanyenin birinci mərhələsidir. Şagirdlər dərs zamanı öyrəndiklərini həyata keçirirsə, öyrəndiklərinin uyğun tapşırıqlar edirsə, bu zaman hansıdır? Təbii ki, öyrəndiyim, öyrənirəm və öyrəndiyimi tətbiq edirəm. Buna deyilir bilik bacarıqların tətbiqinin təmin olunması. 6-cı e, mərhələ. B variantı. Daha sonra müəllim dərs zamanı rollo oyun üsulundan istifadə edir. Təbii ki, yenə rollo oyun simulyasiyası varsa psixomotor fəaliyyətdir. Psixomotor fəaliyyətlər özünü tapır bilik bacarıqların tətbiq olunmasında. Bu addım daha çox praktik məşqlə, yenə də bilik bacarığının tətbiq olunmasıdır. Bir daha bilik bacarığının tətbiq olunmasını xatırlayaq. 6-cı mərhələni, hər də rol oyun simulyasiya varsa, hər də praktika, hər də laboratoriya, hər də qaçmaq, tullanmaq, ə, sahədə çalışmaq hamısı bilik bacarığının tətbiqidir. 24-də rol oyun ə, praktik məşqlərələr, bu da yenə bilik bacarığının tətbiqində öz əksini tapır. bilik bacarıqların tətbiqi qeyd etdiyimiz kimi daha sonra 25-ci testə keçirik. Yeni mövzunun tədrisi zamanı əvvəlki bilik bacarıqlara istinad edir. Əvvəlki bilik bacarığına istinad edirsə, əvvəlki biliklərlə bağlı sual verirsə və cümlədə əvvəlki sözü varsa, elə cavabda da əvvəlki sözünü tapmağa borculu yox. Əvvəlki dərs Sonra 27-ci testə baxırıq. Öyrənmənin bu addımının həyata keçməsində əsas məqsəd budur ki, şagirdlər dərsün sonunda nə əldə edəcəyini bilsinlər. Təbii ki, bunu əvvəlcədən deyiriksə, bu təhsil nəticələrini əvvəlcədən elan etməkdir. Yəni baxaq görək hardadır? D variantı. Təhsil nəticələrini elan etmək də ikinci mərhələdədir daha sonra deməli müəllim mövzunun dərsi məqsədinə uyğun seçir və şagirdlərin öyrənmə tərzi nəzər alaraq müxtəlif üsullar, video əyani nümayiş, mühazirə təqdim edir. Təbii ki, bu dərsin mövzusunu təqdim etməyə, yəni prosesə aiddir. Proses. Proses də məhz 4-cü mərhələdədir. Müəllim yol hərəkətləri yol hərəkətinə aid qaydaları keçəz zaman video çaqdan istifadə edir və simulyasiyadan istifadə edir. Təbii ki, bu yenə uşaqların biri video çaq, biri simulyasiyadan istifadə edirsə, bu onların VAKO abbreviaturasına görə öyrənmə tərzidir. Biri vizual seçir, VAKO-nun V-sı vizual, VAKO-nun A-sı audial, bir musiqi ilə eşidə işlə bilər, eşidərək təqdim edə bilər. Vakonun kası ki, neyestik biri hərəkət edərək, Vakonun olsa oxuyub yazaraq, deməli bunların hamısı, e, yəni V-nə k, O-nla məsələn, e, V hansı bir cümlədə gələrsə, deməli bu 4-cü mərhələyə aiddir. Dərsin mövzusunu təqdim etməyə deməli bu da hara getdi dərsin mövzusunu təqdim etmə 29-da e variantına getdi və 30-cu testdə müəllim fasilitator rolunu həyata keçirirsə dedik ki hərda fasilitator hərda scaffoldinq varsa bu təbii ki öyrənməni təmin etməkdədir yenə deyirəm Öyrəc jümlədə skafoldingin bir əlamətini sezdisə, bilin ki bu öyrənməni təmin etməyə aiddir. Bir daha istəyirəm ümüməştirək. Qaynenin birinci mərhələsi şagirdin diqqətini cəlb etmək oldu. Burada motivasiya yaratdıq. Motivasiyanın bütün açar sözlərini məhz birinci mərhələyə aid edirik. İkinci şagirdin təlim nəticələrini elan etmək, yəni məqsədi elan etmək, məqsədi elan etməkdə şagirdin nə öyrdətmək istədiyinə maraqlanırıq, informasiyanı aktuallaşdırırıq, onu harda, necə istifadə eləyəcək, təlim nəticəsini anlayıb-anlamadığını soruşuruq. 3-cü mərhələ ə, əvvəlki təlimdə qazanılmış bilik bacarığı stimullaşdırmaqdır. Elə əvvəlki dediy üçün əvvəllərlə də bağlı suallar veririk. Yəni əvvəlki biliklərlə bağlı sual, əvvəlki mövzu ilə əlaqə yaratmaq. 4-cü dərsin mövzusunu təqdim etməkdir. VAKO abbreviaturasından istifadə olunur. 5-ci öyrəməni təmin etmək, scaffolding fasilitator anlayışıdır. 6-cı bilik bacarının tətbiqini təmin etmək, bu praktika dəstəkləyici mühit və rol oyun simulyasiyalarıdır. Əks əlaqə qurmaq belə təmin etməkdir. 7-ci mərhələ, 8-ci mərhələ təhsil nəticəsinin reallaşma səviyyəsidir. Burada uşaqların özünü yoldaş qiymətləndirməsi, refleksiyasıdır və 9-cu informasiyanı möhkəmləndirib bacarığa çevirmək, layihə əsaslı, esse əsaslı təqdimat əsasında öyrənmə, ümümləşdirmələr və o cümlədən qazanılmış bilik-bacarığın tətbiqidir. Biri var bilik-bacarığın tətbiqini təmin etmək bu mərhələ olaraq 6-cı mərhələdədir. Amma qazanılmış bilik-bacarığın tətbiqi bu 9-cu mərhələ, informasiyanı kəmləndirilməsi və bacarığa çevrilməsinə aiddir. Uğurlar hər birinizə.